Şov biznesinin məşhur siması, müğənni Natəvan Həbibi boşanıb. Big Az xəbər verir ki, bu haqda müğənninin əri, repçi, Dado özünün sosial şəbəkə hesabında yazıb və ailəsinin dağılmasına heyifsiləndiyini bildirib. Çox heyif, biz boşandıq. Natəvan Həbibi isə bu barədə heç bir məlumat paylaşmayıb. Qeyd edək ki, Natəvan və Dado 3 il əvvəl ailə qurub və sənətçi toyunu özəl olaraq 17.17.2017 tarixində edib. Cütlüyün bu evlilikdən Zeyd adlı bir oğlu var.